Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı Şəhəri üzrə Təhsil İdarəsində yeni təyinat həyata keçirilib. Bu barədə Mansitaza Elm və Təhsil Nazirliyindən bildirilib. Qeyd edilib ki, Elm və Təhsil Nazirinin əmrinə əsasən Aygün Bayramova Biştinin İnsan Resursları Sektorunun müdiri vəzifəsinə təyin edilib. Bu təyinata qədər Aygün Bayramova 2007-2023-cü illərdə Heydər Əliyev adına müasir təhsil kompleksində Hüquq və İnsan Resursları Şöbəsinin rəhbəri vəzifəsində çalışıb. Qeyd edək ki, Aygün Bayramova 2017-ci ildə Hüquq Elmləri üzrə Fəlsəfə Doktoru Elmi dərəcəsini alıb, 2021-ci ildə İnsan Resurslarının İdarə Edilməsi üzrə Beynəlxalq Sertifikasiyadan keçib, 2022-ci ildə Executive MBA proqramı üzrə Böyük Britaniyanın York Universitetinə daxil olub.